Uzun aylar əvvəldən dəftərimizin bir qırağından qeyd götürdüyümüz mövzudur bu. Videodan ötürü yox, videonun sonrasından ötürü 1-2 həftədir hazırlaşırdıq. Məsələ budur ki, bizim klassiklərimiz çoxlu tənqid eləyirlər. Mollaları tənqid eləyirlər, savadsızlıq, cahillik, insanların mənfi davranışlarını. Jurnal çıxartdılar, qəzet çıxartdılar. Həmin jurnal, qəzetin, məsələn, Molla Nəsrəddinin tirajı 1000-2000-dir. 1000-2000-i kim oxuyur? Sənin savadsızlığından şikayət elədiyin insanların oxuma yazması bəlkə də yoxdur. Bu bir siz nəyə oxşuyur? Tutaq ki, bir qarpız kəsməyi uşağa izah eləmək istəyirik. Götürüb qarpızı yerə çırpırsan, uşağa deyirsən ki, bax, qarpızı belə kəsmirlər. Bir dənə qarpız götürürsən, təpiklə vurub parçalayırsan, uşağa deyirsən ki, bax, qarpızı belə də kəsmirlər. Sonra uşağa bir qarpız verirsən, deyirsən ki, get indi bunu kəs gəl. Doğrusunu göstərmədin. Yanlış nələrdirsə göstərdin. Mollalara inanmanı göstərdin. Cahillik çox pis şeydir, sözündə durmamaq, yalan danışmaq və s. Bundan sonra oturub tənqid elədiyin, savadsızlığını tənqid elədiyin insanın sənin bu göstərdiyin mənfilərdən nəticə çıxardıb müsbət yolu tapmağını gözləyirsən. Bu bizim tərbiyə üslubumuzda var, bu bizim çayxana söhbətlərimizdə var. İnsanlar otururlar, bütün gün mənfidən danışır, şikayət edirlər. Axırda həll olaraq nə etmisən deyəndə ortaya bir şey çıxmır. İndi bilirəm, qıraqdan baxanda elə görünür ki, mən burada oturmuşam, bizim o boyda klassiklərimizi, maarifçilərimizi tənqid eləyirəm. Və burada sizin ağlınıza gələni mən də düşündüm. Dedim ki, bu adamların 1-2 dənə əsərini oxumusan uzağı, həyatlarını da bilmirsən, nə etdikləri ilə bağlı da qısa məlumatın var. Bu adamların bütün əsərlərini oxumayıb, həyatını bilmədən bunları deməyin biraz məntiqsiz olur. Ona görə başladıq nədən? Elə bundan başlayayım. Molla Nəsrəddin deyən kimi Cəlil Məmmədquluzadə ağlı gəlir. Cəlil Məmmədquluzadənin özünün xatirətidir. Bunu aldıq. Ölülər əsəri ayrıca bir dənə aldıq. Xanımının yazdığı xatirətdir ki, bu həm Cəlil Məmmədquluzadənin özünün həyatı haqqında, həm də həmin dövrün konjunkturası ilə bağlı məlumatlardır. Bir dənə də adamın fikirlərini bilməkdən ötürü bəzi əsərlərini orta məktəbdən oxumuşduq, amma seçilmiş əsərlərini bu qalınlıqda kitabı getdik, aldıq ki, Cəlil Məmmədquluzadəni daha yaxından tanıyaq. İnşallah fikrimiz var ki, uzun zamandır bizim klassiklərimiz, maarifçilərimiz deyək ki, bir dövrün adamları var idi. Bizim bütün problemlərimizi görən adamlar. Yenə deyirəm, həlli olaraq nə ediblər tam bilmirəm, öyrənmiş olacağam amma. O maarifçilərimizi oxuyub, öyrənib, onlar haqqında bilgi sahibi olmaq istəyirdim. Bir dənə qalır vaxt məsələsi. Bu adamları oxumaqdan ötürüb günün hansısa bir hissəsində başqa fəaliyyətlərimizdən kəsib zaman ayırmalıyıq. İlk ağla gələn yuxudan kəsməkdir. O mümkün olmayacaq, çünki yuxuda kəsə-biləsə qədər kəsmişik. Bunlar o tərəfi da mümkün deyil. Nədənsə yenə də bir yerdə zaman eləyib oxumaq lazımdır.